Vətən müharibəsinin il dönümü münasibətilə Qarabağ ilmələrdə adlanan sosial layihəyə start verilib. Layihə çərçivəsində toxunan xalçaya ilk ilməni Vətən müharibəsinin iştirakçıları atıb. Qarabağ ilmələrdə adlı aksiya bir neçə gün paytaxt Bakıda, daha sonra isə bölgələrdə fəaliyyət göstərəcək. Hər kəs könüllü olaraq Qarabağın çələbi xalçasına bir ilmə ataraq bu təşəbbüsə qoşula bilər. Noyabrın 1-nə dək toxunacaq xalça vətən müharibəsində hər bir Azərbaycan vətəndaşının zəhmətini, birlik və bərabərliyini nümayiş etdirəcək. Kəlbəcər rayonunda dünyaya göz açmışam və demək olar ki, hər evdə qış mövsümündə bir hana qurulardı. Biz ona hana deyirik, dəzgah və bütün kəndin xanımları yığışaraq bir-birinə kömək edirdilər. Nəticə etibarilə gözəl bir xalça əmələ gəlirdi. Hər kəsin demək olar ki, kənd adamlarının bu xalçada bir ilməsi olurdu. 44 günlük zəfərimizdə də hər kəsin ilməsi var. Bu təşəbbüsü eləyən təşkilatda da çox təşəkkür edirəm ki, bizim Azərbaycan xalçası, ümumiyyətlə Qarabağ xalçasında bizim də bir ilməmiz, bizim də bir kiçicik bir, belə deyim də, əl izimiz qalsın. Ön cəbhədə iştirak eləyə bilməsək də, belə bir aksiyada, tarixi gündə iştirak eləmək çox xoşdur, qürur vericidir. Azərbaycan Jurnalistlər Şəbəkəsi İctimai Birliyi, Mədəniyyət Nazirliyi, Azər Xalça və Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin start verdiyi Qarabağ ilmələrdə layihəsinin sonunda Qarabağın çələbi xalçasının 8 noyabr zəfər günündə mədəniyyət paytaxtımız Şuşada sərgilənməsi planlaşdırılır. İsmail Əmirli, İsa İsmayılov, ATV Xəbər.